Dadi Sayıq mənim haqqımda deyib ki, o restoran işçisi olub, nə bilim nə işçisi olub. Bəli, mən balalarımı saxlamaq üçün restoranda da xarodnisi işləmişəm, turka sexlərində işləmişəm, maaşım az olub, çox yerlərdə işləmişəm balalarımı dolandırmaq üçün. Mən buradan üzümü tutub Vidadi Sayıvə demək istəyirəm ki, Vidadi Sayıv, məni kimi yüzlərlə qadın bu cürə işləyib, övladlarını saxlayıb. Biz kimisə cibinə girməmişik, kimisə evini uçurdub özümüzə ev etməmişik və torpaqların gözü yaşlı qoyub əlindən almamışıq. Qaldı da Vidadi Sayıv. Biz fəhlələrə, bizi əziyyətlə uşaq, övlad böyüdən insanlara yuxarıdan aşağı baxmayın. Heç biz bilmirik sizin keçmişiniz nə olub, kim olub. Siz özünüzdən danışın. Mən sizdən pul istəmirəm, sizin evinizə gəlib çörək istəmirəm. Siz kimsiniz ki, mən sizdən çörək istəyəm, ya gələm sizin evinizdən deyəm ki, mənə pul verin. Mən dövlətimin yaratdığı, qurduğu, əlillərə etdiyi yardımlardan istəyirəm, köməkliklərdən istəyirəm. İkinci qrup əlli olan Qasımova Lətafət Bərdə rayonu Qazaxlar kənd sakinidir. Lətafət xanım Bərdə rayonu icra hakimiyyətinin başçısı Vidadi Sayıbdən şikayətçidir. O, illərdir ki, ev tikmək üçün icra hakimiyyətindən 5 sot torpaq istədiyini, ancaq Vidadi Sayıbın onun bu qanunu istəyinə məhəl qoymadığını deyir. Mənim müraciətim ölkə prezidenti İlham Əliyevədir. Cənab İlham Əliyev, mən Qasımova Lətafət Qaraqızı, Bərdə şəhəri Qazaxlar kənd sakiniyəm. Cənab prezident, ikinci qrup əlləm. Mənim sizə müraciətim, siz hakimiyyətə gələndən bu yana mən sizə çox sayılı məktublar ünvanlamışam. Çox təəssüflər olsun ki, məktubların cavabı gəlir Bərdənin icrabatçısı Vidadi Sayıbın üstünə. Vidadi Sayıb də öz bildiyi kimi necə ürək istəyir, elə yazır, yəni o məktublar mənə çatmır. Cənab prezident, mənim məktublarımda sizdən 5 sot torpaq istəmişəm, yəni mənim Bərdə şəhərində, doğulduğum şəhərdə. Nə evim var, nə pay torpağım var. Çox imkansız bir vəziyyətdə yaşayıram. İki övladımı uzun müddət Bərdə şəhər Qazaxlar kəndində, ata evində böyütmüşəm. Artıq birinin 28, birinin 25 yaşı var. Sonra isə iş olmadıqda biz Bakı şəhərinə köçdük. Bakı şəhərində Xutur deyilən ərazidə kiraya yaşayırıq. Balalarım işləyirdi. Bir təcrübəmlə də 150 manata kiraya etdik, yaşayırdıq. Cənab prezident, mən dəfələrlə Bərdənin demək olar ki, başçısı Vidadi Sayıbın qəbuluna düşmək istəmişəm pandemiyadan qabaq. İndi bilirəm, deyərsiniz, pandemiya ilə bağlı karantindir. Bəli, sizin qoyduğunuz qayda qanun bizim üçün önəmlidir və siz dövlət başçısı olaraq evdə qal kampaniyası etdiniz, biz də o kampaniyaya qoşulduq və evdə qaldıq. Amma çox təəssüflər olsun ki, mən bir ikinci qrup əlil kimi o yardımlardan, Heydər Əliyev fondunun verdiyi yardımlardan və dövlət başçısı siz etdiyiniz yardımlardan Vidadi Sayıb bizə heç bir köməkliklər edilmədi. Mən bir ikinci qrup əlil kimi dəfələrlə məktublar ünvanlamışam Vidadi Sayıbə. Vidadi Sayıb məni, onun can güdənləri məni o icra hakimiyyətinə çıxmağa icazə imkan vermədi və bizi qəbul eləmədi. Nəinki məni kimi çox saylı insanları Vidadi Sayıb belə desək, laf yaxşı olar, heç vecinə də almır, yuxarıdan aşağı baxır. Vidadi Sayıb mənim haqqımda deyib ki, o da restoran işçisi olub, nə bilim nə işçisi olub. Bəli, mən balalarımı saxlamaq üçün restoranda da xarodnisi işləmişəm, turka sexlərində işləmişəm, maaşım az olub, çox yerlərdə işləmişəm balalarımı dolandırmaq üçün. Mən buradan üzümü tutub Vidadi Sayıbə demək istəyirəm ki, Vidadi Sayıb,
Məni kimi yüzlərlə qadın bu cürə işləyib, övladlarını saxlayıb. Biz kimisə cibinə girməmişik, kimisə evini uçurdub, özümüzə ev etməmişik və torpaqların gözü yaşlı qoyub əlindən almamışıq. Qaldı da vidadi sayıb. Biz fəhlələrə, bizi əziyyətlə uşaq, övlad böyüdən insanlara qardan aşağı baxmayın. Heç biz bilmirik sizin keçmişiniz nə olub, kim olub. Siz özünüzdən danışın. Mən sizə sizdən pul istəmirəm, sizin evinizə gəlib çörək istəmirəm. Siz kimsiniz ki, mən sizdən çörək istəyəm, ya gələm sizin evinizdən deyəm ki, mənə pul verin. Mən dövlətimin yaratdığı, qurduğu, əlillərə etdiyi yardımlardan istəyirəm, köməkliklərdən istəyirəm. Sizi, siz özünüz tikməmsiniz o icra hakimiyyətini. Siz kimsiniz ki, bizim dövlət başçımız, ölkə prezidentimiz bu şəraitləri yaradıb, insanlar da yararlanmaq istəyir. Amma sizin əlinizdən, sizin ücratınızdan biz heç bir dövlətdən kömək görmürük. Çünki dövlət sizi Bərdəyə icra başçısı qoyandan bərdəlilərin soyqırımıdır. Siz bərdəliləri saymırsınız. Özünüz üçün ancaq pul yığırsınız, torpaqları mənimsəyirsiniz, onun göz yaşlarını axıdıb, onun obyektlərini əlindən alırsınız. Mənim sizə deyəcəyim budur ki, mənə içinizə zəng elətdirməyin, harada fəaliyyət göstərirsiniz. Mən sizə, siz kimsiniz ki, siz bilmirəm, hakim işləyirsiniz, yoxsa dövlət, üzr istəyirəm, rayon rəhbərisiniz. Mən sizdən torpaq istəmişəm, ev tikmək üçün, 5 sot torpaq, dövlət rüsumunu pensiya pulundan ödəyib götürmək üçün. Siz mənə niyə cavab vermirsiniz? Nəyə görə gələn məktubları cənab prezidentlə, Mehriban xanıma yönətdiyim məktublar cavabı sizə gəlir? Nəyə görə siz zibil qabına atırsınız? Nəyə görə siz demirsiniz ki, söz vermirsiniz ki, sanki mənə kömək eləmədiyiniz barəsində özünüzə söz vermirsiniz? Siz gedin kişilərlə ədavət aparın. Mən qadınam, ikinci qrup əlləm, torpağını, vətənini, prezidenti sevən bir xanımam. Siz nəyə görə mənə kömək eləmirsiniz? Niyə? Mən cənab prezidentdən artıq dərəcədə xahiş edirəm ki, Bərdəni xanı, Bərdəni belə desək yanılmadıq, satın alan, Bərdənin reikerti, vidadi sayıya tapışırıq verəsiniz ki, mənə heç olmasa bir 5 sot torpaq versin, mən 27 il at evində yaşamışam. Nə qədər yaşamalıyam mən at evində? İndi də Bakıda kiraya qalıram, Bakıda Xotur deyilən ərazidə 150 manata. Cənab prezident, 230 manat mən pensiya alıram. Mən bu 230 manatla xəstəliyimə mübarizə aparım, yoxsa ev pulu verim, yoxsa gündəlik tələbatımı ödəyim. Sizdən çox xahiş edirəm. Mən bu torpaqla bağlı Bərdədən seçilən Fatimə İldırıma da müraciət etdim və onun nümayəndəsinin yanında oldum. Özü də mənlə görüntü ilə danışdı. Fatimə xanım dedi ki, mən yazılacam, bilmirəm hara yazılacaq. Mən bir millət vəkili, Bərdədən seçilən bir millət vəkili olaraq Fatimə xanıma mən müraciət etdim. Mənə dedi ki, yazaram, nə bilim, icazə versələr, bilmirəm icazəni kimlərin, yəqin vidadi sahibinin bağlı dedi. Amma çox təəssüflər olsun ki, Fatimə xanım da mənə kömək eləmədi. Mən bilmirəm hara müraciət edim, cənab prezident. Mənim çıxış yolu kimi sizi seçirəm. Çünki siz dövlətimizin babasısınız, biz sizdən hər şeyi istəməliyik. Vidadi Sayev kimdir ki, mən restoranda qab yumağımı, xalodun işləməyimi, o mənim başıma vurur. Yəni, mənim kimi minlərlə restoranda insanlar işləyir, analarımız, bacılarımız, qardaşlarımız, kebabçılarımız, povrlarımız. Vidadi Sayev elə bil ki, sanki doğulandan bacı doğulub, yəni keçmişi yoxdur. Mən sizdən çox xahiş edirəm ki, məni bu Bərdənin xanı Vidadi Sayevə tapşırasınız ki, mənə 5 sot torpaq versin. O 5 sot torpağın içində mən heç olmasa özümə bir otaq ev tikim və gündəlik tələbatım olan şəraitlərimi düzəldim.